Azərbaycan əhalisi Ermənistan əhalisindən daha yaxşı mı yaşayır? Tahir güt... Əliyev adlı tamaşaçımız soruşur. Rəqəmlərlə deyirəm yox, amma ümumi olaraq təəssürat necədir? Azərbaycanlılar Ermənilərdən hal-hazırda daha yaxşı vəziyyətdədir. Azərbaycan bilirsiz ki, yəni söhbət rəqəmlər özüünü təsdiqlə. Baxmayaraqsa söylədiyim rəqəmlər də onun təsdiqidir ki, Azərbaycan deyiləndə ki, regionun ən gözlü dövlətidir. O da həm iqtisadiyyat daxildir, həm sosial infrastruktur daxildir, həm də daxildir hərbi güc. Bir nəsə komponentlər daxildir ki, Azərbaycan yani, regionun... Qafqazda 2 fa 1 ordu gücünə görə bir də gəlirlərinə görə ən güclü dövlət sayılır. Amma sosial müdafiə sahəsində, işsizlik sahəsində, gənclərin özünü baxın, beynəlxalq təhsil, e, səhiyyə, təhsil o reytinqlər var. Onların hamısında Azərbaycan ən aşağı göstəricilərdədidir. Çünki Ermənistan qoyun qırağa, Ermənistan pis dövlətdir. Pıxıdır siz dediyiniz. Gürcüstana baxın. Azərbaycanla <laughs> müqayisə. Mən bir rəqəm deyim, 2 milyon. Amma Keçən il, nə nə 20-dən deyəndə, aha, biz 2 milyon Azərbaycanla turist gəlib keçən il. O 2 milyon turistindən də 1 milyon bizim Rusiya vətandaşlığı olan Azərbaycan. Russtanan nə qədər gəlib? 6 milyon. Azərbaycan qazanıb 1 milyard. Sərhəd məsələsində bəli. İndi o. Yox, yox, üzr istəyirəm. Yox, bir dəqiqə, bir dəqiqə. Qürrustanın hə, turizm məsələsində faktı sən məsələ, böyük əksəriyyət sən Ermənistandan gələnlərdir. Tutaq ki, qonşu ölkələrdən gələnədir. Quru sərhəd var. Necə olar ki, bizdə əvvəllər daha çox gəlir, indidən az gəlir. Yəni baxın, biz Qürrustan qazanıb qürpək. 5 milyard, 5 milyard. Quru sərhəd məsələsində. Yox, quru sərhəd, quru sərhəddə açmırlar da. Deyilə maslarla hücum eləyəcəyiz. Qravəllər var. Bəlkəsiz səhvlər var. Vallah nədir təhlükəsi? Heç bir təhlükəsi yox yoxdur mən istədim monopolistlərin ərzaqlarını burda istədiklər qiymətə satması yo, yo, üçün Bruseldə bağlı olsa. Bu qədərdimi məsələ? Nə söhbətə gəldi? Çünki ona görədir. Sərhəd hərəkəti məsələsi, sərhəd hərəkəti məsələsi. Rusiyaya gəlin. Sərhəd təhlükəzdiyimiz həran. Sərhəd təhlükəti məsələləri gəlir. Nədir məsəl sərhəd hərəkət? Siz Elsinquliyevin fəaliyyətini şüpad altına salsınız. Deməli, Elsinquliyev çapdırmayacaq. Yox, yox, təhlükəti məsələlə onunla bağlıdır ki, yəni küçə hallarda o informasiyalar ki, sizin gelişiniz yoxdur, heç mənimdə gelişim yoxdur. Hı. Ancaq dövlət rəhbərliyi və buna muvafiq qur qurumların məsələ ilə bağlı olan informasiya tərəf kimi məsəl təhlükəsizlik məsələləri ön planı keçib. Bu həm də hesab edən ki, tibbi səhiyyə ilə bağlı təhlükəsiz məsələlərdir və yağın kisiz də tez-tez eşidirsiz ümumi səhiyyə təşkilatı bu pandemiyanın daha ağır, bizim bildiyimiz pandemiyadan daha ağır virusların meydana gələcəyi ilə bağlı bəyanat yayırlar. Eyni zamanda təşkilat dedi ki, bu qapanma səf idi özü etiraf elədi biz hələ qapanmalı davam no, no, no. elətdir. <laughs> Bəs hər kəsin nə ola bilər? Məsə üzr istəyirəm. Təhlükəsiz deyirdi ki, məsəl Səhətdən bizə təhlükə var. Minəcəylər qatarlara, agentlər minlərlə və Mənim, gələcəylər özünün müzakirə etməyə gəlmişlər. Başqana da yox, uzunun, biz əslində deyirik ki, daxili məsələlər də, biz beynəlxalq məsələlər daxil, ə, həm də ki, daxili siyasət məsələləri. <laughs> biz gəldik. Siz getdiyiniz gəl gəl ki, biz, istədim bizim, ki, başlayaq. Biz vaxtımız yekunlaşır artıq. Mən istədim Rusiya sülh məramlarının təsiri məsələsi. Seçkilər və oradan dərhal fikr təqdim etdik. 5 saat vaxtımız var, çünki 1 saat onda 10 dəqiqə çəkinir ki, bu nözdə çəkilmir. Mən sadəcə mən o qədər dəqiqliyi, yeah, dəqiqliyi dəqiqliyi, dəqiqliyi ki, mən sizinlə bu gün nədir Qaraqömünəşəsi bu gün nə bitib, amma bununla yanaşılır. Məsələlər var. Açığı bir aparacağıq olar. Biz bir saatı verişimiz var. Mən də onu belə söyləyirəm ki, başqa digər məsələlər var. Yaxın danışan siması sizlə də bu mövzuda hazırlaşmamışam, yəni. Hazırlaşmamışam. Mən hər şeyə. Mən bu günlərsə Azərbaycan büdcəsini bütün parametrlərlə çizə danışaq. Danışaq. Danışaq bütün parametrlərdə təsirimizin arasında Danışaq təsirimizdən arasında nə qədər ayrılıb? Təsirimizə ayrılıb, tutaq ki 3 milyard. 3 milyard yox, də. yox də. nə qədər ayrılıb? Bax ne? faktı bilmədən danışırsınız. Bu faktı bilmədən siz konsepsiya 4.6 milyard, 1 milyar, 10 10 10 milyon 30 milyon kəsdir. Mən sizə sual dedim. Yaxşı, dövlətin maliyyələştirdiyi təsir, yox üzr istəyirəm Gördüz də. Rəqəmi bilməyəcəksiniz. Xeyr, nə mənasıdır? Məsələn 3 milyon olsa idi, mənə deyəcəydiniz ki, nə az ayrılır. Niyə az ayrılır? Yox, 20 milyard ölməndən daşırsınız. Deyirsiz ki, peslə. Nə qədər eləmir? 10 milyard olsun. Bax, səhiyyədən deyirsiz ki, gəlirlə xərclər elədi, bu ayrılır. Sə mə saymır. Ya səhiyyədən nə qədər pul ayrılır? Mən mən sizə sual verirəm. Ayırdığınız pula səfaz gəlir 15%. Mən hazırlıqlı adamam, mən onu istifadə eləmirəm. Mən bütün büdcəni sizə payısha bilərəm. Google sizdən yaxşı bilir, hər şey. Siz mən vurum çıxsın orada. Nə Bu lazım ki, değil bu sizi bu regimler deme statis kadı Google oturduğunuz yer üzülseydi tam ki neden yani? her bir ne ama Qar yaxşı eləmişsiniz artıq. Gecələr yoxu, nə, Yox, nə qədər deyəcəm mənə mən hesabat mən soruşanda. Bəy deyir, mən zəng eləyəcəm sizdən deyə məlumat nəyə gəlir öyrənəsiniz. Göstərmür, göstərməmir. Bilirsiniz, avruzda sağlam. Siz mənim sualıma cavab verin. Neçə faiz dövlət sifarişli ali məktəblərdə təsəlli olan tələbə var? On deyərlər də. Tələbənin sayı vacib deyil. Neçə faiz deyin. Tələbənin sayı vacib deyil. Bu vacibdir. Mən sizə deyirəm ki, siz taxta partalma. Əmin Əmrulayevin ilk qərarı 1 milyonluq aparata nədir almaqdır. Mən deyirəm, mə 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 bir də bax indi siz payt tərəfəsiniz, mərhalı tərəf olması. 2024-cü ildə yoxdur. Deyirsiz falan sahə ayrılmır, falan sahə. Azar, biz məhz məhz belə aşağı gəlib nə çatdırıq. Aşağı səvadi danışmaq üçün. Bax bizim biz yoxdur. Zaten savadlı danışırıq. Biz 2024-cü ildə nə qədər gəlirlərimiz var ki, biz onu xərcləyək. Bax gəlirlərimizi bilin. Hayır bunlar. Deməlisiz 4 milyard nə qədər təsirə pul ayırmışsınız? Üzr istəyirəm aləmlərimizdir. Nə qədərdir? Gələyəyuğun hərəkət eləyəcədir. Gələyəyuğun. Nə qədər gələyəyimiz var? Gələyimiz büdcədən azdır. Nə qədərdir? 30-35 milyard. Hə. Nə qədərdir? Nə qədər? 30 30 30-35 milyard. 30-35 deməz, 35 dedim. 35 milyard. Onun da 80% neft və qazdandır. 35 milyard nə qədər? 35 milyard dollar ə, manat hesablayaq. Siz Yaxşı, a, yaxşı və nəyi göstərir siz? 34 milyard dollar çoxsu, milyarddan belə azdır. Yox, bu nəyin göstəricisidir ki? Mənim sözümün canlılığı ki, insan, qorunus, insan qazın istehsalı olanda, a, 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 mənim gəlirim nədir? Mənim xərcim nədir? Onu bilmədən rəqəmlə ağza gələn danışırsınız. Ay, söhbət ondan yeyib. Ermənistan büdcəsi çoxdur, Azərbaycan büdcəsi çoxdur. Dəfələrlə bizimki çoxdur. Onda niyə avtobus şofördən az pul verirsiz? Bax, dava budur. Bax, yoxsa çoxdur, çoxdur bilirsiniz də. Kom tərəfdə 100 minə maşın alır. Siz bir epizodda o da halas tapmı. Mən sizə deyirəm ki Başqa epizodlardır. Mən sizə yani. deyirəm ki Azərbaycan dövləti, o pul varı, o sürcəyə deyir. Tapdaloq. Azərbaycan sizdə. Azərbaycan dövləti. Tapdaloq bir sətdir. Nəsı nədir? Qulağasta. Qulağas yox, asın. Mən sizə asta demirəm ki. Görürsüz? Ona görə parlament də müzakirə getmir də. Çünki gör kimim? Mən mən farklılarla, rəqəmlərlə danışan insanam. Mən sizə deyirəm ki, mən sizə söylüyorum ki Azərbaycan dövləti orada nə mənim sürücülə bahansız hansı mənbirdənisi götürmüs ama mən söyləyəcəm. Hə? Azərbaycan dövləti öz xəssas kateqoriyada olan vətəndaşı, şəhid ailəsi ondan bizim üçün müqəddəssi yoxdur. Bəli. Qazilərimizdir. 300 manat onlara 300 manat dövlət verir, 300 manat da prezidentə 600 manat aylıq. Düz hə? demisiniz. Nə qədəmisiniz? Nə demişsiz. qədər 500 nə manat verir, onu 300 endirmisiniz. Xeyr, 300 ilk əvvəlcə verir. İkinci deyirlər, ev verilib. Evlə bağlı mən sizə deyim Bütün şəhid ailələrinə ən yaxşısı 80% şəhid ailələrinə iki otağlı evlər verilir. Özəllik necə iki otağlı? İki otağlı ev, 4 nəfərlik iki otağlı ev verilir. E, yəni mənim Yedi, yəni, bu birisi dövlətin bu boyda görür. Məşın vermiş idi. Verdikləri maşının keyfiyyətinə baxın görün nədir nədir necə nə, qaziyə verir. Mən yəni yəni Sevincxan, Erməni mətbuatını da izləyirəm. Erməni ıhı. mətbuatında Paşin əleytlərdə Azərbaycan nümunə gətirlədi. Görsən nə qədər evlər verir, nə qədər mənzillər verir, maşınlar verir. O Maşını o, sizə qulaq asırsınız, <coughs> bizə qulaq aşının pisliyə heç nə demədən, amma bizim hörmətli partiya başkanı verilən dövlətin verdiyi maşının pisliyidir. Bəli, bəyənmirəm. Pisliyi, Yol fürsət BMW-də gəzəcək, qazi amma Xəzərdə gəzəcək ya? Hə? Elə çıxır da düzdür. Yani, Məsələn, Komitar rəhbəri Mercedesdə gəldirdi, almışı sağlamlıqla. Sağlıqlarına yani, bizim bizi... polisimiz var ha. Bizim polisimizə, polisimizə elə el, el, bir şey bilinsiz, bilinmirsiniz, Azərbaycan bəli. polisi Aha. bir anda gözünüzü yumun Aha. və təsəvvür edin ki, bir 2 saat ə, polis Arxayendişi insanlarımız Bu məsələlərdə həssas yanaşacaq, qanunu, qaydanı, hər şeyi qoruyacaq yol polisi düşünəcək ki, insanlarımız ağıllıdır, onları xüsusi nəzarət etməyə ehtiyac yoxdur. 2 saatdan BNB sonra isə iş... baxın, hansı faus ola bilər. Polisi, Onu polisimizin yan aşağı fəaliyyətin Onların polisə aşağılamaqdan keçməyin qarşısında. Yo, polis polis elə nə veriləyə layiqdir də, mən razıyam. Qazi də layiqdir də bə. Qazi üçün də qazi evdə verilir. Qazi BMW-ya layiqdir yox elə. Polisəmin dedin o polis var da, polise verilmir. Onun onun maşını, dəvəsinin deyil. Dövlətin maşınıdır. Amma o şəxsi verilir. Dövlətindir də polis şəxsi. Polise verilmir, amma qazi və şəhərlərə. Niyə ona da verin, polisa da verin, hərbiçiyə də və inniyet vermirsiniz ki, bizə verin. vermeye pulumuz da var bütçemiz de.